Qardaş Türkiye'nin Habertürk gazetinin tanınmış yazarı Gürşad Zorlu son günler Azerbaycan-Ermənistan sərhədində yaşanan gerginliğe köşə həsr edib. Müəllif 44 günlük qələbədən sonra yaşanan prosesleri analiz edib. Rusiyanın vasitəçiliyi ilə sona çatan Qarabağ savaşından sonra Azərbaycanın işğalda olan torpaqlarının 80% azad olundu. Lakin bu anlaşmadan sonra yeni və uzun sürən bir proses başlandı. Artıq problem tərəflər arasında psixoloji savaşın bir halına gəlir, deyə müəllif yazır. O bildirir ki, Laçın bölgəsindəki Qara Göllə bağlı sərhəd anlaşmazlığından Rusiya yararlanmağa çalışır. Moskva sərhədlərin müəyyən olunmasında özünün iştirakını görmək istəyir. Aldığım xəbərə görə 4 və ya 5 kənd Azərbaycana verilə bilər, deyə Gürşad Zorlu əlavə edib. Türk yazar xüsusi olarak qeyd edir ki, Paşinyan ve diğer resmiler ne kadar sert açıklamalar verseler de, arka planda Azerbaycanla diyalogu koruyup saxlamaq istiyorlar. Bunu yaxşı bilirəm. Bakının da Ermənistanın daxili siyasetini yaxın izlediğini elbette söylemeye gerek yoktu. Dolayısıyla bundan çıxış ederek sülh prosesini baltalamaq isteyen Ermənistandaki bazı daireler bu gerçekliği yaxşı görmelidirler, deyə o fikrini bölüşüb.